Şanxay Əməkdaşlıq Təşkilatına üzv ölkələrin müdafiə nazirləri Rusiyanın Sankt-Peterburq şəhərində bir araya gəliblər. Əməkdaşımızın toplantıdan hazırladığı reportajı izləyirik. Rusiyanın Sankt-Peterburq şəhərində Şanxay Əməkdaşlıq Təşkilatına üzv ölkələrin müdafiə nazirləri səviyyəsində rəsmi görüş keçirilmişdir. Görüşdə təşkilata üzv olan ölkələrin ərazilərində və beynəlxalq aləmdə təhlükəsizliyin təminatı barədə geniş müzakirələr aparıldı. Nəzərinizə çatdıraq ki, Rusiya Federasiyası bu il Şanxay Əməkdaşlıq Təşkilatında sədrlik vəzifəsini yerinə yetirir. Məhz bu səbəbdən 2015-ci ilin əvvəlindən başlayaraq Rusiyanın müxtəlif şəhərlərində bu təşkilata üzv olan Qazaxıstan, Qırğızıstan, Çin, Rusiya, Tacikistan və Özbəkistan ölkələrin yüksək rütbəli məmurları ard-arda görüşlər keçirirlər. Haqqında danışdığımız görüş bir həftə sonra Şanxay Əməkdaşlıq Təşkilatı və BRICS Təşkilatının ölkə başçıları tərəfindən Ufa şəhərində keçiriləcək yekun görüşündən qabaq sonuncu hazırlıq iclası sayılır. Məclisə cəm olmuş müdafiə nazirlərini Rusiyanın müdafiə naziri Sergey Şoygu qarşılayaraq səmimi salamladı. Sergey Şoygu həmçinin görüşdə ilk olaraq çıxış etdi. O qeyd etdi ki, təşkilatın əhatə etdiyi ərazilərdə vəziyyət təhlükəyə yaxınlaşmaqdadır. Əsas nicarançılıq da yaradan Əfqanıstanda cəryan edən hadisələrdir. İclasda iştirak edən digər ölkələrin müdafiə nazirləri yekdilliklə qəbul etdilər ki, terrorizmə yalnız bir-biri ilə sıx əlaqədə olmaqla qalib gəlmək olar. Bu səbəbdən nazirlər 2015-ci ilin oktyabr ayında Şanxay Əməkdaşlıq Təşkilatına üzv ölkələrin baş qərargahı rəislərinin görüşünün keçirilməsini təyin etdilər. Müdafiə nazirləri həmçinin 2016-2017-ci illər ərzində əməkdaşlıq planının sənədinə imza atdılar.